Oğlum babanı oraya. Onun ne boyda da mı o ya? Ben telefonu götürelim o takımda. Söndürme. Ha ziyan siften ben de değil ama balaza baktı sürat kırağa. Sağ. Çör bu tarafı pal çıktı o tarafı düştü. Ha. Bəh, bəh, gündəliyində çıxır. Ha. Oktyabrın 19-udur bu oyun. Yadınızda saxlayın, 6 kilo var. Yəla, xeyirli. Xeyirli. Bu nədir? O ağza deyən, deyən, deyən. Bəli, görəyə, mən də kim görüm. Hava tutanmırıq, yaxşı var. Aynen, bəli. Bax, bax, bax. Vəh, balıq dəbərmir, iyi, həliyə, vəh. Ah, ya. Ah, quyruğa bax, ya, la. Yavaşlanıb öldürərsən balığı. Yox etdim balıq. Hə, maşallah. Quzu de quzu. Hə, mən yoxdur da. Hə. Mən mağı çıxartdım. Allah bərəkət. Onu satmaz, onu düz evə. Orada satmayacaq. Valla satmaz. Onu satmaz onu. Yox satıram. Hə, elə, elə. Gəlsin dar gəlsin. Bu da deyir, gündə çıxır, səhər səhər. Hamıya Allah qismət versin. Amin. Oktyabrın 19-u. 2023. Yadınızda saxlayın. Allah rafet, cüzə tutmayı. Hə. Özə gör, hardan tuturuq. Kürt çaydı helə helə, çay qalıb. Bir vüqqə tapmaq lazımdır, baba.